Bugün biz Azərbaycandakı daxili siyasi prosesləri müzakirə edəcəyik və müzakirələr sizinlə mən, Mənəz Prestivinin əməkdaşı Çingiz Rüstəmov aparacağım. Qonağımız isə Millət Vəkili Böyük Quruluş Partiyasının başkanı Fazil Mustafa'dır. Fazil Bey, hoş geldiniz. Hoş gördük. Fazil Bey, bax, bu son Azərbaycanda gedən siyasi prosesləri izləyirik və görürük ki, çox böyük ümumiyyətlər bahsələnən müxalifət düşərgəsində Milli Şuranın vahid namizədi, çox xarizmatik və tanınmış bir adam Rüstəm İbrahim Bayevun MSK'da namizədliyi qeyd olunmadı və Profesor Cəmil Həsənlinin namizədliyi qeyd alındı. Alternativ namizəd kimi artıq belə çıxır ki, Milli Şuranın vahid namizədi Cəmil Həsənlidir. Cəmil müəllimi çox yaxşı tanıyırıq, bu tanınmış tarixçidir, fikir adamdır, amma belə siyasi proseslərdə onun Rüstəm İbrahim Bəyovla müqayisə etmək biraz çətindir. İndi buna görə də Milli Şuranın vəziyyəti necə olacaq, necə görünür onun siyasi mübarizə perspektivləri? Ümumiyyətlə, Azərbaycan cəmiyyətində mətbuatın cəmiyyətə bir ümid variantı kimi təqdim elədiyi modellər başqa bir şeydir, reallıq başqa şeydir. Milli Şuru yarananda da heç kəs işin bu mahiyyətinə fikir vermədi ki, hansı resurslarla Azərbaycan cəmiyyətində bir təkan verici dəyişikliyə, bir yeniləşməyə, bir abhava demək mühitinin fərqliləşməsinə Milli Şura tövbə verə bilər. Yeni nə baş verib ki, Azərbaycan cəmiyyətində bu proseslərə daha bir yenilik gətirmə imkanı ortaya qoysun yaradılan qurumlar. Əslində, heç bir şey baş verməmişdir. Bazada bir dəyişiklik yox. Narazi elektoratın böyük əksəriyyəti hakimiyyətə inanmadığı qədər də elə müxalifətə də inanmır və əsas məsələ orasındadır ki, cəmiyyətə fikircə, düşüncəcə ümid verici bir mesajlar verə biləcək, onun istədiyini doğru tapa biləcək bir siyasət anlayışı Azərbaycanda inkişaf etdirilmədi. Yəni, bu günlər deyə bilərsən ki, Azərbaycan cəmiyyəti demokratiya istəyir. Mən bunu onlarla, sübutlarla, yəni dəlillərlə isbat edirəm ki, Azərbaycan cəmiyyəti demokratiya istəmir. Bütün şəkildə. Siz mənə sübut edə bilərsiniz ki, Azərbaycan cəmiyyəti Qarabağı istəyir, qaytarmaq istəyir. Mən məsələn bunu dəlillərlə sübut edirəm ki, Azərbaycan cəmiyyəti Qarabağın qaytarılması üçün formal olaraq danışıqda deyər ki, Qarabağ qayıtsın, torpağımız azad olsun. Amma bu faktiki olaraq bunu daxildən istəmək, bunun üçün mübarizə aparmaq əlaməti görünmür. Yox, təkcə siyasətçinin işi deyil. Siyasətçi xalqda formalaşan düşüncənin, fikrin tərcüməçisidir. Onun həyata keçirmə yollarını və xalqın səfərbər olunma metodlarını tapan şəxslərdir, yaxud da qurum, siyasi qurumlardır. Bu olmayandan sonra bir yeniləşmə baş verə bilməz ki, Milli Şuranın bazası köhnə, AXC müsavat və bir də hakimiyyətdən narazı olan bu sektorun içinə girməyən qüvvələrdir. Və belə bir vəziyyətdə onların başlanğıcdan götürdüyü metod, əslində seçim metodu nəyə göstərdi? Ənənəvi siyasətçilər artıq siyasi fəaliyyətə, rəqabətə girməkdən çəkindilər. Özlərinin yerinə, əlbəttə, özlərinin yerinə bunu işi transfer elədilər, gələcək məğlubiyyətin günahını yükləmək işini yönətdilər ayrı-ayrı ziyalıların üstünə. Özlüyündə Rüstəm İbrahimov da Azərbaycanın dəyərli ziyalısıdır, Cəmil Həsənli də Azərbaycanın dəyərli ziyalısıdır. Amma mənim özümün siyasətə baxışımda həmişə bu tezisi xüsusi vurğuluyuram ki, ziyalının siyasətdə epizodik rolu var. Siyasi ziyalını baş rola gətirəndə Bəxtiyar Vahabzadə Azərbaycanın dəyərli ziyalılarındandır. Amma biraz siyasətin içinə çox qatanda gördün ki, artıq o tempə, o baskıya, o təzyiqə duruş gətirə bilmir. Onlarla belə misallar var ki, siyasətçi daha çox sərtliyin qabağında duran, daha çox təzyiqlərin içində yaşayan insanlardır. Yazısı üçün bu biraz çətin bir problemdir. Bizim ziyalılar da özləri deyil, onu anlayıblar. Məsələn, Rüstəm İbrahim Bəyov Dağıstana film çəkməyə gəldi. Bəli, artıq o metodu özləri tapırlar ki, yəni bu sərtliyin, deyək ki, hakimiyyətlə mübarizə aparırsanız, hakimiyyətin də müəyyən variantları var, A, B, S variantları var. Və sınaqdan çıxarmış variantlar var. Bu variantlar heç də həmişə hüquqi variantlar deyil. Bu variantlar təbliğatda həmişə ədalətli, yaxud da gözlədiyin qədər humanist bir
təbliğat hücumları kimi də qiymətləndirilmir. Çünki hakimiyyəti əldə saxlamaq üçün müxtəlif metodlar var. Tamamilə doğru, tamamilə doğru. Bu hakimiyyətin saxlanması, tamamilə doğru, hakimiyyətin əldə saxlanması ilə bağlı metodlar var və bu metodların bəlli bir çərçivələri var. Bəzən bu hüquqi əndazəni aşır, əxlaq kurallarını aşır, başqa qaydaları aşır. Buna dözüm gətirmək üçün, buna siyasətçi uzun illər özünü hazırladığına görə buna duruş gətirə bilir. Amma ziyalıya sən baş rol verəndə Rüstəm İbrahimovun vəziyyətinə sarsın. Rüstəm İbrahimovu hörmətdən saldılar Milli Şura. Əslində, niyə Rüstəm İbrahimov üzərində duruldu? Duruldu ki, xalqın potensialına güvən yoxdur. Ki, xalq həqiqətən də müharibənin sındırdığı bir xalqın hər hansı bir şəkildə ciddi bir dəyişikliyə inatkarcasına qoşulması mümkünsüzdür. Artıq Azərbaycan cəmiyyəti əslində görünməsə də sındırılmış bir xalqdır. Məğlub olmuş və öz məğlubiyyətinin əvəzini çıxa bilməyən bir sindromu yaşayan. Qarabağ savaşında məğlub olub, torpağı itirmiş və bunu demokratiya savaşında da bir siz ardıcıl mübarizə ortaya qoya bilməmiş, bəzi şeyləri dünyanın gəldiyi yolun yarı məsafəsində belə olmayan bir cəmiyyət olduğumuzu unutmayaq. Və bu cəmiyyət də demək elə bir əsas istəyi bunu doğru tapmaq lazımdır. Hakimiyyət bunu tapıb. Əsas istəyi sabitlikdir. Eybi yox polis zorunu olsun, eybi yox dubinka ilə olsun, nə ilə uğur olsun, ən azı birinci dəyər sabitlikdir, təhlükəsizlikdir. Üçüncü, dördüncü, beşinci dəyər ədalətdir, demokratiyadır. Cəmiyyət daha çox bunun üzərində düşünürsə, müxalifət də bu dəyərə müəyyən dərəcədə refleks verməlidir. Bu dəyəri doğru tapmalıdır. Bəlkə də elə ola bilər ki, Azərbaycanda artıq bu hakimiyyətin, iqtidarda olan Yeni Azərbaycan Partiyasında müxalifətdə olan HCP müsavat tandeminin o yönəldiyi prioritet tutduğu qərb dəyərləri Azərbaycan cəmiyyətində hörmətdən çox. Bəlkə belə bir şey var. Yox, ümumiyyətlə şüarlar, ideyalar ortadan qalxır. Müsavatla HCP-nin Azərbaycan cəmiyyətində hörməti deyəndə nəyi nəzərdə tutursunuz? Sadəcə narazı bir fikirləşir ki, hakimiyyətə açıq söyən, yaxud da hakimiyyətə açıq etirazını bildirən bu iki təşkilatdır. Amma bu iki təşkilatın özünün bugünkü Azərbaycan cəmiyyətində bu qədər 90-95%-lik insanların sosial və başqa xarakterli narazılığı olduğu bir fonda buradan adam götürə bilmirsə, buradan sayını artıra bilmirsə, keçirdiyi mitingin sayını 5000-dən yuxarı qaldıra bilmirsə, 10000-dən yuxarı qaldıra bilmirsə, illər keçir. Bir Navalny Rusiyada 100 min adamı, bir bloger 100 min adamı çıxardı. Bir Navalny'ni tutanda, həbs eləyəndə bütün adamlar küçəyə tökülüb onun buraxılmasını tələb edir. Siz təsəvvür elə hansısa bir müxalifət liderini evinə kamera qoydular, yaxud da demək, həbs elədilər. Bir küçəyə bir 1000 nəfər çıxırmı? Yəni cəmiyyətin özündə bir refleks yoxdur ki, müdafiə edeyim. Çünki cəmiyyət bu səmmiyyətə inanmır. Cəmiyyət bunun ardınca getmək istəyini biruzə vermir. Və belə bir vəziyyətdə indi yenidən bir ziyalının əvəzinə, ikinci bir dəyərli ziyalını baş rola gətirəndə, yenə də eyni proses baş verir. Yəni, siyasətçi qorxur, siyasətçi bu misiyanı üzərinə götürməkdən çəkinir, çünki burada məğlubiyyət riski daha böyükdür, çünki hakimiyyət güclüdür, inzibati resursu çoxdur, imkanları genişdir. Ziyalı da özünü qurban saymır. Ziyalı da özünü qurban saymır. Ziyalı da o zaman çıxa bilir ki meydana, o deyəcək cəmiyyətə kifayət qədər yeni ideyası və sözü olsun. Yəni bu o maşdabda olan ziyalılar Azərbaycan cəmiyyətində bir fikir dəyişiminə nail ola bilməzlər. Ya bir sensasiyon Solzhenitsin kimi, Solzhenitsin kimi nəhəng bir əsər ortaya qoyursan, Denisovun gündəliyini, xatirələrini qoyursan ortaya, dəyişirsən cəmiyyətdə bir düşüncə sistemini dəyişsən. Ya da ümumi tənqidlə bu cəmiyyəti yerindən oyatmaq mümkün deyil. O baxımdan da seçilən taktikanın yanlışlığını, indidən nəticəsini də müəyyən eləməyə imkan verən əsaslar var. Və bu da Azərbaycan müxalifətində bəlkə müsbət bir tendensiyanın başlanğıcını qoyacaq. Daha bir konstruktiv məcraya. Hakimiyyətlə, bilirsiniz, bəzən bizim də mövqeyi tez-tez tənqid edirlər, konstruktiv müxalifətçilik filan. Amma biz Azərbaycan cəmiyyətində artıq o tezisi qəbul eləmişik ki, Azərbaycan dövlətinin mövcudluğuna həm də olan maniyələrin arxasında böyük super güclər durur. Və bu super güclər də hər hansı bir bölgədə bir dəyişliyin əsas lokomotivi rolunu öz üzərinə götürürlər. Bu Azərbaycan mövzusunda bu dəyişlik sindromları yoxdur. Xalqın da bilirsiniz bu şeyə dəyişmək istəyi və gücü yoxdur. Və belə bir vəziyyətdə
Azərbaycanı tarmar eləmək yaxşı şeydir, ya Azərbaycanda mövcud idarə etməni tədricən islahat yoluna gətirərək, yuxarıdan islahatlar vasitəsilə yani, ölkəni gətirmək. Biz tənqid edilən adamlara ehtiyac var. Tamamilə bu tənqid onsuz da olunur parlamentdə. Bu deyilir də, amma hakimiyyət bir var ki, güc bərabər deyil. Bərabər olmayan gücün təzyiqi ilə hakimiyyət ümumiyyətlə saymaz yana yanaşır. Bir də hakimiyyətə nöqsanlarını səmmi şəkildə ölkənin maraqlarını düşünərək çatdırarkən artıq o qərəzi görməyəndə özü də baxır ki, bu boşluqlar var, bu yanlışlar var, bu gedişat Azərbaycanı yaxşı yerə aparmır. Bu dəyişim məncə Azərbaycan üçün ondan daha faydalıdır. Çünki inat mübarizəsinə hakimiyyəti qoşanda hakimiyyət daha sərt, qeyri-hüquqi yollara daha çox başlayır. Tamamilə doğru. Biz ona görə bizim tutduğumuz yolda buna xüsusi üstünlük veririk ki, mütləq Azərbaycanda yuxarıdan islahatlar başlamalıdır. Yuxarıdan islahatlar qaçınılmazdır. Buna gəlməlidir. Amma inada çəkəndə bu mübarizə imitasiyası aparıb, amma mübarizə aparmaq iradəsi ortaya qoymayanda, baxın, hamı narazı, sərt də hakimiyyəti söyərlər, deyərlər, amma heç biri xarakterizə inqilabçı deyil. Hamı həbsə düşən kimi ATƏT axtar. Hamı həbsə düşən kimi Avropa Şurasını axtar ki, gəlsin mənə sahib olsun. İnqilabçı xarakteri bu deyil. Bir şey, həm ideya çatışmamazlığı var. Çünki ideya, məsələn, ola bilsən, bəs ki, bir cəmiyyətdə hamı 30 il keçəndən sonra bir liderin tezislərinə yenidən bağlansın. Biz deyir, Rəsulzadə elçi bəy yolunu tutmuşuq. Tamamilə səhv bir, yanlış bir yanaşmadır. Çünki Rəsulzadə öz dövrünün bir dəyəri idi. Azərbaycanın müstəqillik dəyəridir. Elçi bəy öz dövrünün bir dəyəridir. Bugün onun xeyli tezisləri var ki, bugünün işinə yaramır. Bugünün işinə uzlaşmır. Yeni dövrün, yeni lider. Yeni dövrün sənin fikrin nədir? Sənin kitabın nədir? Sənin əsərin nədir? Sənin baxışın nədir? Cəmiyyət bunu soruşur. Sən müasir dövrdə elə bir məsələ var ki, məsələn, o ideya artıq keçərli deyil. Amma məsələn, Misirdə bu müsəlman qardaşlar 60-cı illərdə yaranıb. Bəli. Amma bu günə qədər mübarizə aparıblar, cəhət təfələrini türmə. Amma onlarda bəs ideya var. Yox, onlarda başqa bir şey var. Onlarda bir iman əsası var. Bu, İslam fəlsəfəsinə bir bağlılıq var. Bizdə axı mübarizə aparan insanların xeyli hissəsi ateist dünya görüşünə sahibdir. Yəni, inançlı bəlli bir iman dəyərlərinin də daşıyıcısı insanlar deyirlər. Tamamilə o mövzuda heç bir fərqi yoxdur. Ona görə də Azərbaycan cəmiyyətinin yönləndirilməsində ədalət duyğusu yuxarıda da aşağıda da təqribən eyni ölçüdədir. Bunu dəyişmək lazımdır. Buna insanlara impuls vermək lazımdır ki, daha yeni, daha fərqli ədalət anlayışı nədir? Yoxsa bugün hakimiyyətdə oturan bir məmur, bugün müxalifətdə oturub güya qəhrəmanlıq eləyən bir güya ən populyar adamınla daha ədalət, daha vicdanlıdır. Biz bu sıradan çıxıb gəlmişik. Biz bir Azərbaycan Xalq Cəbhəsi Partiyasında bir fırıldaqsız səs vermə keçirməyə nail ola bilmədik. Ən belə güclü vaxtında ən təhlə demokratik təşkilat Xalq Cəbhəsi idi. Elə metodlar qururdular ki, bu səs verməni biz təmin edə bilmirdik. Hakimiyyəti onu da niyə qınayırıq? Demək istədiyim odur ki, təbiətən demokrat olmaq, təbiətən inançlı olmaq, təbiətən ölkənin gələcəyində sağlam bir düşüncə sahib olmaq önəmli bir şeydir. Bu, daha çox cəmiyyəti bunun səmimiyyətini inandıra bilir. Ona görə Rusiya siyasətində bütün bu kimi siyasətçilər sıradan çıxdı, getdi. İnternet məkanından gələn, sosial şəbəkədən gələn birinə inan başladı. Bu inamı yarada biləcək bir anlayışa sahib olunsa, məncə Azərbaycan cəmiyyətində də sağlam dəyişiklik baş verir. Hər bir dövrün özünə uyğun bir siyasi sifarişi olurdu. Məsələn, Yaponiyada Mutsuhito, o siyasi sifarişi oldu. Bəli. 1868-də 74. Meju Konstitusiyası dəyişdi. Bu 20 ilə 1854-dən 74-də qədər olan bir dövrdə də Yaponların özü istəmirdi. Mutsuhito sadəcə cavan oğlan idi, hər şey başa çıxırdı, imperator özü apardı. Bizdə də bəlkə Allah belə bir adam verməz. Yəni ki, amma elə bu xalqlar da var ki, məsələn, belə götürəndə bunlar demokratiya qanla gəlirlər, fransızlar və ya başqa xalqlar ki, xalq istəyib demokratiyanı. İndi biz hansı yol bizdə görünür, bilinmir. Bunu mən bizdə 3 komponent var ki, buna mane olur. Birinci, Azərbaycan xalqının, cəmiyyətinin iman əsasları zəifdir. Azərbaycanda dualist bir xarakter var. Babəklə Məhəmməd peyğəmbəri eyni vücudda gəzdirən xalqdır. Azərbaycan cəmiyyəti peyğəmbəri qoyub kiminsə zühurunu gözləyən cəmiyyətdir. Azərbaycan cəmiyyəti həm Allaha tapınan, həm də pirə,
demək ziyarətgaha pul ötürən cəmiyyətdir. Yəni, bu fərqlilik çox ciddi bir şeydir. Bu tərəddüd içində olan bir cəmiyyətdir. Konkret doğrunu, həqiqəti mütləq mənada axtarmaq istəyən bir cəmiyyət deyil. İkinci, Azərbaycan cəmiyyətinin tarix şuuru yanlışdır. Tarix şuurunda seçim mühakimə tərzi doğru deyil. Mühakimə tərzi doğru olmayanda tarixdən nəyi seçəcəyini yani, bilmirsən. Yəni tarixdən örnəklər doğru. Tamamilə doğru. Tamam. Üçüncü də Azərbaycan cəmiyyətində təhsil imkanları, təhsil potensialı doğru istifadə olunmur. Və bilgi potensialı, bilginin niyə aldığı, təhsilin niyə aldığı, diplomu niyə aldığını Azərbaycan cəmiyyəti tartışmır. Bu üç komponent Azərbaycan cəmiyyətində problemlər doğru baxışı formalaşdırır. Bu, amma bu xalqın işi deyil. Xalq, məsələn, mən belə götürək. Bizim atalarımız Göyçə mahallında, qoyun oturanda, Bakıda, Gəncədə şeylər var idi. Hərbi Hüseynzadə var idi, Mətbəy Ağayev var idi. Yəni ki, o insanlar Azərbaycanı formalaşdırdı. Biz də gəldik, təhsil aldıq, oxuduq. Yəni, indi də bu Azərbaycanda aydınlar var da, xalq komissarı verici, xalq komissarı nə bilim, rüşvətxor məmur ola bilməz ki, bu aydınlar xalqı yönətməlidir mənə. Yox, yalnız yönətmə deyil, lokomotivin təkərinin olması yetərli deyil, qatarın o digər vagonların da təkəri olmalıdır axı, reysin üzərində yürümək üçün onun da təkəri olmalıdır, onun da reysin üzərində yürümək istəyi olmalıdır. Bu cəmiyyət deyirsiniz Sabiri, Cəlili, Üzeyir bəyi, Əhməd bəyi, mən həmişə bunu müqayisə edirəm Dəlikür romanı ilə. Yəni Rus gəlib, işğal eləyib torpağı, başa düşdüyü işğalçı, amma Qori seminariyası açır. Qori seminariyasına cəmi o kənddən Dəlikür romanı bir simvolik olaraq görür. Cəmi iki nəfər qaçaraq, oğurlanaraq, atasından, anasından imtina eləyərək gedir orada oxumağa. Qalan hamı qalır Molla Sadığın yanında. Hamı Molla Sadıq məktəbinin yetişdirməsinə çevrilir. İki nəfərlə, üç nəfərlə olmaz. Bir inqilab baş verəndə, Rusiya Burja inqilabı, demokratik cümhuriyyəti quranda bir nəsil ortaya çıxdı. O Qori seminariyasından gələnlərin nəsli idi, Peterburqda oxuyanların nəsli idi. Böyük bir generasyon ortaya çıxdı. Bu günləri həmən generasyon 90-cı illərdə ortaya çıxmadı. Azərbaycan xalqı yenə də özü üçün bir yeni bir model tapa bilmədi. Onun görə də partnomenklaturiya. Partnomenklaturiya üz tutdu. Bu səbəbi nə idi? Çünki o qurumuşdu. İndi bunu qurumasının qarşısını almaq üçün Azərbaycan cəmiyyətində ciddi bir maarifçilik işi getməlidir. Azərbaycan cəmiyyətində ziyalı sözü deyilən bir söz yoxdur. Baxın, bir akademikin, bir deyək ki, aparıcı elm adamının fikirləri Azərbaycan cəmiyyətində tartışılmır. Kim məşhurdur? Yox, bu adam necə alıb diplomu? Ay sağ ol. Demə nədir? Burada kökü nədədir? Məsələn, siyasətçi daha populyardır. Bir müğənni, şou biznes adamı daha populyardır. Tamamilə doğru. O baxımdan da bu cəmiyyətin dəyərlərinin dəyişməsinə ehtiyac var ki, bu cəmiyyətə mesaj verən, cəmiyyətə doğruları, doğru tarix şuurunu aşılayan, doğru iman anlayışını aşılayan bir zehniyyəti ortaya qoya biləcək bir generasyona ehtiyac var. Bu, belə görsək də, biz ölkənin quruluşundan da çox şey asıldı. Məsələn, bilirsiniz ki, Qazi Mustafa Kemal Atatürk parlament respublika modelini cızmışdı daha ilk. Demokratiya orada təcrübəsi aparmışdılar parlamentdə. Həm bizdə də məsələn, indi bu günlərdə oxuyuruq ki, Ermənistanda parlament respublika ideyası ortaya atılır. Ermənilərlə bizim cəmiyyətimiz tamamilə oxşardır da, orada Qarabağlılar götürüb, orada da indi özünüz bilirsiniz ki, hansı qruplaşmadır. Yəni, tamamilə oxşardır. Amma onlar istəyirlər demokratik işləsinlər və parlament respublika olsunlar. Bizə də bu parlament respublika ideyası bizdə də gəlsə, demokratik təfəkkürü insanlara aşılaya bilərmi? Biz, mənim bildiyimə görə, sizin partiyanında belə bir, böyük quruluş partiyasının belə bir ideyası var. Bəli, bəli. Bizim məramnamədə bu nəzərdə tutulubdur. Bu niyə nəzərdə tutulubdur? Bir dövr üçün müharibə aparan ölkədə güclü icra orqanına ehtiyac var, prezidentli respublika. Artıq bu prezidentli respublika uzun müddət davam eləyəndə şahsevən bir xalq, hər bir şeyi ancaq bir mərkəzdən idarə olunmasına meyllənən xalq artıq demokratik düşüncə tərzini itirməyə başlayır. Və burada ən böyük də təhlükə nədədir? Təmsilçilik problemi yaranır. Məsələn, hamı prezident seçiləndə prezident olmaq istəyir. Niyə? Əslində, lokal səviyyədə bir lider olan şəxslər özlərini prezident iddiası ilə çıxış edirlər. Halbuki bu, yaxşı bələdiyyə üzvü ola bilər. Yaxşı parlament üzvü ola bilər. Demək, bu parlamentin səlahiyyəti olmayanda, hər hansı bir idarə etmədən kənarda olanda, idarə etmə ancaq bir kişiyə məxsus olanda və onun çevrəsinə məxsus olanda artıq qurumağa başlayır, təmsilçilik perspektivi itməyə başlayır. Bu itməyə başlayanda insanların dövlətə bicanəliyi başlayır, dövlət həyatında öz rolunu hiss etməməyə başlayır insan. Ona görə də bu parlament respublika Azərbaycanda da keçilməsi qaçınılmazdır.
Bu bir təmsilçilik verəcək. Amma Ermənistandan biz nədə geriyik? Ermənistan hətta bugünkü şərtlərdə belə güya avtoritar, demokratik olmayan bir ölkə. Bugün bir neçə partiya parlamentdə demək təmsil olunur. Koalisiya qruplar. Ən azı formal da olsa, hətta Özbəkistan belə koalisiya qrupdur. Özbəkistanda belə iki partiya koalisiya qurur. Bizdə bir partiya, Berdi Muhammedov belə bunu edir. Demək bizdə nədir? Bizdə artıq zamanın tələbinə ayaq uydurmalıyıq. Bürokratiyanı parlamentin üzərindən yavaş-yavaş götürməliyik. Parlamentdə və soruşanda bizdə neçə təmsilçi? Bir nəfər. Hər partiyanın bir təmsilçisi. Belə bir parlament mi olar? Yəni burada daha fərqli bir 4-5-6 ciddi partiyanın təmsil olunması lazım. Parlamentdə düşə bilməyən partiyalar, məsələn Müsavat kimi partiya niyə parlamentdə təmsilçiliyi olmasın? Və əlbəttə elektorat var. Ya bunu kənarda saxlayanda adam özünü, o partiyanın üzvü özünü dövlətin sakini hesab eləmir. Bunu qatmaq lazım sistemin içinə. Qatdıqca bu ölkədə tartışma köçürülür küçəyə yox parlamentə. Küçədən yığışır, meydandan yığışır. Meydanda hər hansı bir müzakirə anormaldır. Meydanda hər hansı bir müzakirə demagogiyadır. Amma normal siz təsəvvür edin, parlament müstəvisində normal bir debatın keçirilməsi nə qədər sağlam nəticələr ortaya qoyar. Tamamilə doğru. Ona görə də Azərbaycanda parlamentli respublika keçid qaçınılmazdır. Majoritar sistemdən yavaş-yavaş uzaqlaşmalıyıq. Artıq partiya proqramı ilə insanların qarşısına çıxmaq lazım. İnsanlar şəxsin gözəlliyinə, onun geyiminə və onun saçının quruluşuna səs verməməlidirlər. İnsanlar onun nə düşündüyünə səs verməlidirlər. Bu günləri, məsələn, mən sizə bir şey söz deyim. Cəmiyyətdə baxın, nə qədər ağıllı söz deyirsən deyə, bir partiyanın təəssüf keçir, müxalifətdədir, kinlidir, nifrət eləyir. Məsələn, sən nə qədər cəmiyyət üçün faydalı söz deyirsən deyə, o səni eşitməyəcək. Amma orada bir demagog çıxacaq, yalandan, böyük bir yüksək materiyadan danışacaq, alladacaq, aparacaq bunu bir elə bir yerə aparıb çıxardacaq ki, sonra ancaq həbsxanadır, ancaq dalandır. Sonra başlayıb onu söyəcəkdir. Bugün sənə inanmır. Sən soyuqqanlı, məntiqlə dediyin fikrə inanmır. Reallığı ifadənə inanmır, amma ona inanır. Demək, ona görə də bu mühakimədən çıxardaraq, həmən adamları gətirmək lazım parlamentə. Parlamentə qoy mənlə, başqası ilə girsin debata, müzakirəyə. Onda artıq insanlar seçim eləyə bilir ki, soyuqqanlı şəkildə kim daha ağıllı, daha rasional, cəmiyyətin daha faydasına ola bilən yolu göstərə bilər. Bundan gətirmək lazım. O baxımdan da mən də razıyam ki, Ermənistan parlamenti respublika keçsə, biz o Ermənistandan düşüncə olaraq, siyasi sistem olaraq bir daha geriyə düşəcəyik. Bunu da bizdə belə deyək də bir o bu yaxınlarda Qaraqanın bir A romanı var idi da. Hər şey prezident edib. Prezident götürdü belə bir verdi, dedi ki, parlament respublika keçir. Mümkündür belə bir şey. Yox, bilirsiniz, Azərbaycan cəmiyyətində qəribə bir təzad var. Hələ parlament respublikanın qoyun o tərəfə. Mən 4 aydır, 5 aydır kampaniya aparam ki, Bakının işğaldan azad olunmasının 95 illiyi gəlir. Nuru Paşa Azərbaycanın milli qəhrəmanıdır. Bizə dövləti o yaradı. Bizi o xilas eləyir. Yox, nə deyirsən de bu adamın, bəzən mənə irad bildirirlər ki, bu Türk paşasıdır, biz niyə qəhrəman seçsək? Mən deyirəm, biz onu qəhrəman seçmirik. Onun boynumuzda onun haqqı var. Gəlib şəhid olub, torpağımızı azad eləyib, bizə dövlət verib. Biz deyirik ki, bu qəhrəman deyil. Yəni, bunu mütləq hamı gözləyib, tarixçi alimlərin sırasına baxın. Çox ciddi hakimiyyətə yaxın, bir nəfər dəstək vermir. Niyə? Çünki prezident deməlidir ki, o qəhrəmandı, hamı deyir. Mübariz İbrahimovu xatırlayırsınız, bir həftə heç kim deməlidir ki, Mübariz İbrahimov qəhrəmandır. Prezident fərman verəndən sonra ki, bu qəhrəmandır, onda filmlər, hamı coşdu. Demək, bu cəmiyyətin özünün daxili impulsu ilə həqiqəti tapma iradəsi yoxdur. Şahsevən cəmiyyət mütləq kimsə yuxarıdan buna diktə eləməlidir ki, sən qəhrəmanın budur, sən yeməyin budur, toylarda niyə dəyişmirlər menyunu? Bu toyda ancaq bu şərtlə, yasda niyə dəyişmirlər? Yox, yasda niyə dəyişmirlər? Naxçıvan Ali Məclisin sədri deyib ki, yası çox doğru bir qərardır, mən dəstəkləyirəm. Deyib ki, yası belə keçsin, israfçılığa yol verməyin. Ondan sonra keçsin. Yoxsa 15 nəfər axsaqqal bir araya gəlib, qərar qəbul eləyə bilmirlər ki, bu axmaqlıq da axı, bu qədər israf eləmək, kasıb adam ölüsündən sonra özünü öldürmək, toyda pulun yarısını 90%-ni şadlıq evinə verəndən axmaq bir cəmiyyət var mı? Azərbaycan qədər. Bir neçə dəqiqəmiz qalıb, 2-3 dəqiqəmiz qalıb. Bax, siz nə gözləyirsiniz? Bu prezident seçkilərinin müxalifət üçün necə bitəcək? Hakimiyyət nə edir? Bu prezident seçkilərində hakimiyyətin artıq həm beynəlxalq şərtlər, həm daxili şərtlər onu göstərir ki, hakimiyyət qalib gələcək, çətinlik çəkmədən qalib gələcək. Müxalifətin də
bəlli bir səs potensialı var. Yəni bu səs alınacaq, müəyyən məsələlər var. Müharibənin məğlubiyyəti gözlənir. Amma söhbət ondan gəlir ki, hətta səsini almış olsa belə bu səsi qoruyacaq mexanizmlər Azərbaycanda yoxdur. Nə hüquqi mexanizmlər var, nə əhalinin buna ardıcıl olaraq Misirdə, başqa yerlərdə kimi direniş göstərər, qoruma mexanizmi. Ona görə də məncə müxalifət doğru qərar qəbul eləyib. Hakimiyyətlə 2015-ci ilin perspektivlərini, demokratik dəyişim paketini müzakirə eləməlidir. Yəni buna doğru artıq birsiz maksimalist siyasətdən əl çəkərək, normal, realist Azərbaycan cəmiyyətini irəliyə aparan islahat modelinə hakimiyyəti təşviq eləməlidir. Yol budur. Buna gəlinə bilsə, məncə xalqımızın faydasını iş görmüş olar. Gəlinməsə yeni bir qarşı durma, yenidən müxalifətin daha zəifləməsi, xalqın gözünün qırılmasının şahidi olacaq. Çox sağ olun Fazil bəy. Xatırladım ki, bugün Azərbaycan daxil siyasətini müzakirə edirik. Qonağımız millət vəkili Fazil Mustafa idi. Sağ olun, sağlıqla qalın. Çox sağ olun Fazil. Ümid edirik ki, hər şey yaxşı olacaq. İnşallah. Azərbaycan üçün. Çox sağ olun. Sağ olun.